Cemal'ın bu yönde vurdu. Allah Cemal kardeşimizin tüm sağlığında bütün ehçaların, Azerbaycan'ın ne kadar şehitler var Allah'ın sakarından rahmet eylesin. Ziyaret edemezler de var, cazını restiksin var. Boş gözünü kendine. Allah qəhrəmanımıza burada uyuyan bütün qəhrəmanlarımıza rəhmət eləsin. Biz də Qafqaz Müsəlmanlar İdarəsindən Sumqayı şəhərindən gəlmişik. Həmzəyin məlumi zor maddəsindən gəlib. Gəldik elə burada. Bugün biz də bu gözəl gündə. Siz anaların dediyi bir kəlam var. Cənnətdə olan ilk doğum günüdür, mövlud günüdür. Allah bu mübarək günü bütün şəhidlərimizə bərəkət eləsin. Biz sizin kimi valideynlərlə fəxr edirik. Təşəkkür edirik. Minnətdarlığımızı bildiririk. Qarşımızda baş əyirik. Bugün biz burada rahat gəziriksə, dolanırıqsa, yaşayırıqsa, bunun üçün bu şəhidlərə borcluyuz. Və siz valideynlərə borcluyuz. Siz başımızı diş tutun. Biz əvvəl şəhidlər xiyabanına gələndə baş aşağı gələrdik. Utana-utana gələrdik. Həm 20 yanvarda, həm digər tədbirlərimizdə. Zaman-zaman şəhidlərimiz mübarizlərdən dərs aldı. Sonra Raquflardan dərs aldı. Sonra Polatlardan dərs aldı. Artıq bundan sonra bizim gənc nəsil Cəmal kimi qəhrəmanlardan var. Burada digər uyan şəhidlərdən dərs alacaqlar. Onu özləri üçün örnək biləcəklər, nümunə biləcəklər. Burada şəhidimizin, xalqımızın, qəhrəmanımızın həyat yoldaşı buradadır. Daim elə şəhid analarından bir yerdədir. Həmişə bir yerdədir. Allah köməyiniz olsun, Allah razı olsun. Biz sizə təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Bütün peşə sahibləri özünə borc bilirlər. Siz anaların, valideynlərin, övladların yanında olmağı özümüzə şərəf bilirik. Danışmaq nə qədər çətin olsa da, o qədər qürur vericidir. Çünki bunlar bizim sevinç xəbəri gətirən, müjdə xəbəri gətirən şəhidlərimizdir, igidlərimizdir, qəhrəmanlarımızdır. Bunlar öz adlarını Azərbaycanın tarixinə qızıl hərflərlə yazdılar. Mən deməzdim tək Azərbaycanın tarixinə, bəşər tarixinə. Çünki belə bir müharibə 44 gün ərzində torpaqlarımızı düşmən tapdağından azad etmək məhz Azərbaycan oğlunun igidliyinin, qəhrəmanlığının nümunəsidir, qəhrəmanlıq nümunəsidir. Allah rəhmət eləsin, biz Allah razı olsun. Çox sağ olun. Siz analar, hanım Zeynəbdən dərs almış analarsınız, hanım Fatimə Zəhradan dərs almış analarsınız. Biz şəhidləri dəfnələrdə gördük ki, həyat yoldaşıdır. Hanım öz həyat yoldaşını öz sinirində şəhidlər xiyabanına aparır. Qız balalarımız atalarını öz sinirlərində şəhidlər xiyabanına apardı. Bacılar öz şəhidlərini, qardaşlarını sinirlərində şəhidlər xiyabanına apardı. Analar, siz analar, övladlarınızı öz sinirlərində şəhidlər xiyabanına apardınız. Siz bizlər üçün örnəksiniz, nümunəsiniz. Allah sizi var eləsin, Allah köməyiniz olsun. Bunlar nə qədər biz danışsaq, söhbət eləsəydi, Allah kəlamdan bizə kəlam danışa bilmərik. Allah Taala buyurdu ki, bunlara ölü deməyin, bizə qadağa edib. Bunlara ölü deməyin. Allah Taala bizə qadağa edib ki, bunları ölü hesab etməyin. Bəlkə bugün o qədər insanlar var dünyada gəzirlər, elə ölü kimi bir şeydirlər. Amma bunlar cismən aramızda olmasa da, ruhən daim bizləndir. Çünki bunlar artıq Allahlarına qovuşublar, Allahın yanında ruzidən qidalanırlar inşallah ki. Peyğəmbərlərin, övliyaların, şəhidlərin məqamı o qədər uzadır ki, bir neçə dəstə qiyamətin günü şəfaat verər, biri də şəhidlərdir. Şəhidin ilk damla qanı yerə töküləndə onun günahları bağışlanar, onu sevənlərin günahları bağışlanar, əfv olunar. O torpaqda yaşayan insanların günahlarının bağışlanmağına bir vəsilə olar. Əynindəki paltar onun kəfəni olur.
Tökülen kan onun guslu olur. Şehit o kadar büyük uza varlıqdır. En şerefli ölümdür şehitliği. Biz hamımız öləcəyik, dünyamızı dəyişəcəyik. Ama şerefli ölüm kimə nəsib olacaq? O Allah'ın seçdiyi. Necə peyğəmbərlər seçilir, imamlar seçilir, övliyalar seçilir. Şehitler de seçilmiş bəndələrdəndir. Bayaq Seyidlə Apıqla gələndə danışırdıq. Bir qazimiz güllə yarası almışdı. Təzəlicə deyəsən boğulub. Yani ölüm ona qismət olmuyor. Şehidi ona qismət olmuyor. Qazili ona qismət. Onun ölümü haradaydı? Orada ona nəsib olur. Ama şehidi yenə deyirəm Allah'ın seçdiyi bəndələrə nəsib olur. Ve Hz. Resulullah buyurur ki, her bir değerden, her bir zirveden, her bir məqamdan uca bir zirve məqam varsa, şehidin değerinden, şehidin məqamından, zirvesinden uca zirve məqam yok. Bir daha hamımıza teşekkür edirik, minnətdarlığımızı bildiririk, karşımızda baş əyirik. Bugün Cənab Ali Başkomandan da deyir ki, biz şehid ailələrinə teşekkür edirik, onların karşısında baş əyirik. Biz de sizin karşınızda baş əyirik. Biz hem Sumqayıt sakini kimi, hem de Azerbaycan sakini kimi özümüzde borc bildik. Sevim müəllim də Sumqayıt şəhəri hakimiyyətindən gəlib. Çox razıyıq Sumqayıt hakimiyyətinə. Çox sağ olsun. Həmişə qayğımıza qalıb. Babalarımın qayğısında qalıb. Hər bütün problemlərimizlə maraqlanıb. Çox razıyıq. Çox sağ olsun. Allah razı olsun hamımızdan. Bizim adımızdan, Cəmalın atasının, anasının adından bizim təşəkkürlərimizi bildirən Sumqayıt hakimiyyətinə. Sağ olsunlar. Siz sağ olun. Siz sağ olun. En büyük teşekkür sizlere. Bir de o gedenlere. Benim vətənim bundan böyle zaman. Hamımızın vətənidir. Siz zamanı özünküləşdirməyin. Bu şehide bizim hamımızındır. Onu özünküləşdirəndə biz sonra incirik, biz narahat oluruz. Çünkü yenidirəm. Bugün biz eğer rahat gəzirirsə, dolanırsa, bunlara boğulur. Azərbaycan bir şehidlerimiz. Allah bütün şehidlerimizi rəhmet Amin. Amin. Dua verənək inşallah orada tədbir. Açılı ilan edilir.
Kahramanı mıydı uşaqlığından? Həmsə onu mən deyirdim ki, anasının kahramanı. Mən atamla fəxr edirəm. Mən atamla çox qürur duyuram. Mən qürur duyuram ki, belə bir şəxsiyyətin qızıyam. Əvvəllər atam yalnız mən tanıyırdım, onu isə bütün Azərbaycan tanıyır. Və bugün bu torpaqda gedəndə biz fəxr edirik ki, bu torpaq mənim qardaşım kimi yiğit oğulların zəhməti ilə alınır. İnsan istəyər ki, onun kimi bir qardaşı olsun. Zamanla keçən il ad gününü hərbi qaradokda keçirmişdik. Şamı da üfləmədi Cəmal axırıncı dəfə. Bəlkə də çox qəbul edə bilməyəcəm, yəni Cəmal ərmişə sağdır. Yəni bizim qardaşımız həqiqətən tarix yazsın. Allah qardaşımıza rəhmət eləsin. Sağ olsun Ali Başqomandan ki, bizim qardaşımızın adına layiq vətən müharibəsi qəhrəmanı verildi. Yaşasın Ali Başqomandan. Əsasın Azərbaycan xalqı, şəhidlər, Allah rəhmət biləsin, Allahın qarşısında baş əyir. Vətən sağ olsun. Bizim də qismətimizə qalay, buradan. Bayaqdan o görüntülərə baxandan sonra fikirləşdim ki, burada daha deməyə söz qalmır. Çünki bir insanın, bir gənc adamın qısa bir ömür yolunda nə edə bilər və nə edib. Onların hamısı o görüntülərdə var. Ana var, öz böyük mədəniyyəti ilə, öz cəfakeşliyi ilə. Ata var, vətən sağ olsun deyib durur. Dostlar var, heyranlıqla danışırlar Cəmal haqqında. Övladları var, onun tərbiyəsi övladların üzündən görünür. Keçdiyi yollar var, ucaldığı dağlar var, Baba Dağ zirvəsi var, Heydərəli zirvəsi var. Təlim görüb Gürcüstanda, Türkiyədə son dərəcə ağır təlimlərdən keçir. Böyük bir, yəni hər bir yolu keçir. Bütün tədbir iştirakçılarını salamlayıram. Neftçala mənə çox doğma bir yerdir. Dəfələrlə mən burada tədbirlərdə iştirak eləmişəm. Mənim haqqımda yaradıcılıq gecəsi keçirdim. Yəni, mənə çox doğmadı Neftçala. Amma bugünkü tədbir çox fərqlidir. Biraz üzünlüdür, biraz qürurludur. Bu tədbiri təşkil edən icra hakimiyyətinə, icra hakimiyyətinin başçısı Mürəssən müəllimə və əməyi keçən hər kəsə təşəkkür edirəm və salamlayıram. Sabir Rüstəm xanı salamlayıram, çünki şəhidlərin adının əbədiləşdirilməsinə böyük əmək sərf edib. Bir də bir təşəkkür eləmək istəyirəm Ələkbər müəllimə. Çünki Ələkbər müəllim Neftçalada gedən bütün
işçiler barədə, şəhidlər haqqında, qazilər haqqında, ümumiyyətlə görülən bütün işçilər barədə həmişə təbliğ edib, həmişə təbliğ aparıb. Elə mənim bugün burada iştirak eləməyim də səbəbkarı oldu. Qəhrəmanlar, kimdir onlar? Biz hər zaman onlar haqqında məlumatı kitablardan toplayırdıq. Bu gün isə mən sizə qəhrəman dayımı tanıtmaq istəyirəm. Xalqım üçün dayım qəhrəman, qorxmaz, mərd əsgər, düşmənin ən qorxuluyusu, bizim üçün sevgi dolu bir insan. Biz dayımla vaxt keçirməyi və səyahət etməyi çox sevirik. Dayım bizimlə oyun oynarkən sanki özü də kiçik bir uşağa çevrilirdi. O da bizim kimi gülür, sevinir, heyecanlanırdı. Anam bizə baxıb deyərdi ki, içinizdə hamımızdan kiçik, yəqin Cəmal, sənsən. Mən birinci sinifdə oxuyanda çətinliklərim vardı. Anam məni danlayardı. Dayım isə yanımda oturub sakitcə məni qucaqlayardı. Və deyərdi, qızım, oxu, çalış. Dolun günlərim isə dayımın təbrikləri ilə başlayardı. Bu il isə mən dayımdan zəng gəlməyəcəyini bilsəm də, yenə də ümidlə telefona bağırdım. Və o gün anladım ki, doğum günümdə dilənəcək tək bir arzum var. O da bütün sevdiklərimin yanında olmasıdır. Doğum günüm hədiyə isə xara bülbüllü qarabağ oldu. Biz dayımın varlığını daim hiss edirik, onunla danışırıq. Anam deyir, dayım aldığımız hər nəfəsdir. Hər ürəyimiz döyünəndə Cəmal deyirik. Sözümü dayımın sevdiyi şeirlərdən biri ilə bitirmək istəyirəm. Həmin şeirin şairi də dayım kimi arzuları ürəyində qalmışdı. Amma dayım da, şair də bu həyatı çox sevirdilər. Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan aşinadan necə əl çəkim? İndi dayımın həyat sevgisi bizim ürəyimizdə yanır. Biz hər günümüzü onun üçün də yaşayırıq. Əziz dayım, biz səni çox sevirik. Sən bizim qəhrəmanımız, an yerimizsən. Tədbir iştirakçıları, mən də sizlərin hər birini, başda şəhidimizi, valideynləri, ailə üzvləri olmaqla Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir müəllimin adından salamlayıram. Şəhidimizin atasına, anasına böyük ehtiramını çatdırıram. Həqiqətən bir məsələ çıxışını etməmişdən qabaq bir məsələni vurğulamaq istəyərdim. Doğrudan da Qarabağ şikəstəsini dinləmək, torpaqlarımız işğalda olarkən o his fərqli idi. Torpaqlarımız işğaldan azad olunandan sonra Qarabağ şikəstəsini dinləmək tam fərqli bir hissdi. O hissi bizə yaşadan Cəmal kimi qardaşlarımıza, şəhidlərimizi Allah rəhmət eləsin, qazilərimizi Allah can sağlığı versin. Doğrudan da Cəmal haqqında bu video görüntüyə baxandan sonra danışmaq çətindir, çünki sözün əsli mənasında biz Cəmalı yalnız şəhid olandan sonra tanımışıq. Amma biz artıq bu Cəmalın doğum günündə onu o görüntülərdən artıq Cəmalın gerçəkdən, yəni nə cür qəhrəman olduğunu şahidi olmuşuq. Bugün mən deyərdim, Cəmal, bəli, Neftçalada doğulub, Neftçalada boya başa çatıb. Lakin artıq neçə ildir Cəmal Sumqayıtda yaşayır və həqiqətən də bizim üçün də bir Sumqayıtlı olaraq qürur vericidir ki, şəhərimizdə Cəmal kimi bir qəhrəman yaşayıb və Azərbaycan tarixini elə də yenidən yazan oğlanlardan biri yaşayıb. Bu Sumqayıtda 134 şəhid ailəsi var. Onlardan 107-si Sumqayıt şəhidlər xiyabanında dəfn olunubdur. Və o şəhər ailələrindən biri də bəli, Cəmal İsmailovun ailəsidir. Şəhər ailələrinə diqqət və qayğı bəli, bizim üzərimizə düşən həm böyük vəzifədir, həm şəhər rəhbərliyi tərəfindən, həm də bizim üçün mənalı borcdur şəhər ailələrinə diqqət və qayğı ilə yanaşmaq, qazilərimizə diqqət və qayğı ilə yanaşmaq. Lakin mən deyərdim ki, şəhid ailələrinə, qazilərə diqqət və qayğının ən bariz nümunəsi Cənab Prezident və Ərmətli Mehriban xanımdır. Cənab Prezident şəhid ailələri qarşısında, onların valideynləri qarşısında mən baş əyirəm deməklə, biz bu döyüşü, bu qələbəni
şəhidlərimizə, hərbçilərimizə, ordumuza borçluyuz deməklə həqiqətən hər birimizin qarşısında böyük bir məsuliyyət qoyulur. Doğrudan da cənab prezident bu müharibənin olmaması üçün, bu müharibənin sülhlə yekunlaşması üçün əlindən gələn elədi. İllərlə siyasi bütün arenalarda Qarabağın Azərbaycanın olması şərtini, yəni hər dəfə vurgulayaraq bu müharibənin sülhlə yekunlaşmasını istədiyini bütün dünya ictimaiyyətinə bildirdi. Bəzən düşmənlərimiz bunu sanki biz Azərbaycan müharibəyə hazır deyil, sanki Azərbaycan müharibədən çəkinirmiş kimi qəbul elədi. Lakin hər birimizə bəlli ki, bu belə deyil. Sadəcə olaraq cənab prezident dünya ictimaiyyətinə Azərbaycanın necə sülh məramlı, yəni sülhsevər bir dövlət olduğunu çatdırmaq istədi. Lakin görünən o ki, düşmən bunu anlamadı. Bəli, ardınca bir il, yəni bir həftədən sonra bir ili tamam olan Tovuz hadisələrindən sonra artıq Azərbaycan xalqının, Azərbaycan gəncliyinin yenidən dirilişinə səbəb olan o hadisə, orada şəhid olan qardaşlarımızın o qisasını almaq istəyi həqiqətən bu müharibənin başlamasının təməlini qoydu. Və yenə buna rəğmən cənab prezident düşmənlərə yenidən şans verdi ki, gəlin bu səhv yoldan çəkinin, müharibə olmasın. Çünki həqiqətən müharibə çox böyük sıxıntılara gətirib çıxardır, yəni insan tələbatına gətirib çıxardır. Cənab prezident bunu istəməli. Lakin yenə deyirəm, düşmən bunu başa düşmədi və necə deyərlər, onlarla başa düşdükləri dildə ayrı baş komandan başda olmanı Azərbaycan ordusu danışdı. Bəli, bugün Azərbaycan ordusu şəhidlərimiz, qazilərimiz Azərbaycan tarixini yenidən yazdı. Öz qanları ilə, öz canları ilə o torpaqları yenidən bizə vətən elədi. Lakin mən bir şey vurmamaq istəyərim ki, bəli, bugün biz qalib ölkəyik, qürurluyuq, məğruruq. Lakin baxırsan ki, düşmən bəzi hallarda hələ də müəyyən təxribata əl atmaq istəyir, müəyyən belə deyək, çirkin əməllərindən əl çəkmir. Lakin mən vurulamaq istəyirəm ki, düşmən bilməlidir ki, bu millətin nə Poladı bitər, nə Rabufu bitər, nə Camalı bitər, nə Mehrabı, nə Ramizi, nə millərlə adını sadalamadığın şəhidləri bitər. Bu millət şəhid olar, külündən yerindən dirilərək düşməni belə deyək, başına əzməyə qadir bir millətdir və biz bunu sübut elədik. Və düşmən bir şey də bilməlidir ki, 12 aprel 2001-ci ildə cənab prezidentin açılışını etdiyi Hərbi Qənimətlər Parkında kifayət qədər yer var. Düşmənin bütün hərbi texnikasını orada həm yerləşdirməyə, həm Azərbaycanın kifayət qədər yeri var, həm də gücü var. Düşmən bunu unutmasın. Və Azərbaycan xalqı başda cənab Ali Başkomandan olmaqla Azərbaycan ordusu bunu etməyə hər an hazırdır və qadirdir. Mən çıxışımın sonunda bir şey, məsələ tutmaq istəyərdim. Əziz anam, siz yaşamaq səbəbiniz çoxdur. Yaşamaq səbəbiniz çoxdur. Yaşamaq səbəbiniz yanınızdadır, ətrafınızdadır. Bu gün Camalımızın, Camal qardaşımızın arqaşdan övladı görüldü. Camal qardaşımız ona adı qoyub getdi və çox sevindirdik ki, Arbaşlan da Cəmal qardaşımın doğum günlə soyad olaraq onun adı ilə gəldi. Və Cəmal artıq Arbaşlan Cəmaldır. Və həqiqətən də inanırıq ki, Arbaşlan Cəmal olaraq atasının adını qürurla daşıyacaq və o adı hər zaman zirvələrə qaldıracaq. Cəmal və şəhidlərimiz haqqında keçmişdə danışmaq olmaz. Onlar gələcəkdir. Onlar gələcəyimizi, gələcək tariximizi başlayıb başlamandan olmaqla yazan insanlarla, ona görə onların haqqında keçmişdir danışmalar olmaz. Onlar yaşayır, fiziki sadəcə olaraq biz onları görürük. Və onların hər bir Azərbaycan xalqının, hər məzunun ürəyində özünə elə bir əbədi heykəl vurur ki, və bundan sonra onlara veriləcək heç bir ad o heykəlin əvəzini verə bilməz. Allah bütün şəhidlərimizə rəhmət eləsin,
qazilərimizə can sağlığı versin. Biz baş şəhidlər hökuməti olaraq hər zaman şəhidlərimizin doğum gününə gedəndə bir simvolik bir hədiyyəmiz var bizim. Hər bir burada iştirak edən hərbiçilər də yəqin mən dediyimi təsdiq edən. Bəli, Azərbaycan ordusunun hədəfi 20% olan bütün torpaqlarımızı işğaldan azad eləmək idi. Yəni bütün ərazilərimizi işğaldan azad eləmək və düşməni gəldiyi yerə qovmaq idi. Lakin millətimizin də, hərbiçilərimizin də hər birinin ürəyində kişisizlik yox, o ürəyin daha çox hissəsində bir Şuşa sevgisi var idi. Yəni torpaqlarımızı azad eləmək fərqli bir hiss idi. Şuşaya hədəflənmək fərqli bir hiss idi. Və ona görə də biz hər dəfə şəhidlərimizin doğum günündə onlara simvolik olaraq bizim bir hədiyyəmiz var. Simvolik olaraq Şuşanın belə bir simgəsi idi xanımın. Və bu hədiyyəni biz həmişə şəhidlərimizin validətləri icazə versəkdir, onlardan icazə alaraq onların şəhidimizin övladlarına təqdim etmək istəyirəm. Xahiş edərdim, Əsmət və Sınama gəlsin. Və atalarının uğruna şəhid olduğu bu simgəni bir ömür saxlayıb gələcək nəsillərə dursun. Teşekkür ederim. Çok aziz şehit ağabeylerim. Mənimcə sizler çok değerlisiniz. Biz eyni adını paylaşırıq. Mən burada əksəriyyətini tanıyıram şehit ağabeylerim. Həm Sumqayıtdan gələnlər, həm burada yaşayanlar. Milli qəhrəmanımız Sami Gümanovun ailəsini salamlayıram. Bizler için çətindir. Mən sizleri çok yaxşı anlayıram. Bağları eşitdikcə, bu sözləri eşitdikcə, ürəyinizdən nələr keçir, hamısını bir-bir hiss edirəm. Amma inanın, 5 il bundan qabaq aprel döyüşlərində biz də ailə üzvlərimizi itirdik, əzizlərimizi itirdik, analar oğullar itirdi, tək övladlarını itirdilər. Əziz tədbir işlərçiləri, əziz qonaqlarımız, hamımızın minnətdarı. Çox təşəkkür edirəm. Bugünkü tədbirə görə Deputatlar Oyunca Hakimiyyəti, bilhassa mənim şəxsən sizə bir evlat kimi bizim yanımızda oldunuz. Çox sağ olun. Allah razı olsun. Bütün qonaqlarımızı salamlayıram. Bilhassa müəllimlə yanaşı İlqar müəllim sizə, Bürcəli müəllim, bütün kollektivizə mən təşəkkür edirəm. Çünki siz 8 aydır bizim yanımızdasınız. Çox sağ olun. Allah razı olsun hər birinizə. Bugün burada mənim üçün danışmaq çox çətindir, həm də çox qürurludur. Çünki mənim vətənim mənə qayıdıb, Azərbaycanım mənə qayıdıb. Mən indi vətən deyəndə, mən zamanın gözlərinin içinə baxıram. Deyirəm ki, mənim vətənim sənsən, gözəl balam, əziz balam, qəhrəman balam. Mənim vətənim, mənim şəhriyarımdır, mənim sübhanımdır, mənim həmidimdir, kərimimdir, elyarımdır, mehrabımdır. Bunlardır bizim vətənimiz. Mənim Qarabağım, bu bizim igidlərimizdir, samitlərdir. Mən hamıya təşəkkür edirəm. Çox danışmaq olar uşaqlar bizim igidlərimiz haqqında, qəhrəmanlarımız haqqında. O qədər danışmaq olar ki, o qədər yazmaq olar ki. Ancaq çox çətindir. Mən bir də onu deyə bilərəm ki, bugün bizim igidlərimiz bizə elə bir şərəfli ad verdilər. Bizə elə bir şərəfli vəzifə verdilər ki, bu, bütün vəzifələrdən alisidir, bütün vəzifələrdən ucadır. Biz ən uca vəzifəyə layiq görürdük, ən uca ad verdilər bizim evlatlarımız bizə, şəhid anası olduq. Fəxr edirik sizin də, əziz balalarımız. Çox sağ olun. Siz bizim namusumuzu, qeyrətimizi bizə qaytardınız.
Siz giderken dediniz ki, bu defa mütləq qalib gələcək və öz sözünüzün üstündə durdunuz. Bizimlə siz yaşayırsınız, nə qədər biz varız, siz də bizimlə yaşayacaqsınız. Çox sağ olun, təşəkkür edirəm hamısına. Buyurun, bizlərin, Cavanlı ailəsi olaraq bizlərin dəvətini qəbul edib gələn hər bir şəxs, bizim şəhid analarımız, şəhid valideynlərimiz, şəhidlərimizin yaxınları, körpə balalar, bizim uzaq məsafədə Cavalın xidmət yoldaşları olaraq təşrif buyurub gələn şəxslər, media mənsubları və tədbirimizin iştirakçıları. Sizi tepkilarda görmək bizim üçün böyük şərəf və gurur sizi. Bir daha bizim rayonumuza xoş gəlmişsiniz. 2020-ci il Azərbaycan tarixində zəfər kimi, vətən müharibəsinin qələbəsi kimi yazıldı. Məndən öncə çıxış edən bütün natiqlər gedişat prosesinə lazımi qiymətin hansı formada verildiyini dedi. Mən qısa olaraq dikçalardan bu məsələyə qısa bir münasibət bildirmək istəyirəm. Ağlaq üçün gedirin ki, Dikçalar rayonu 1-ci Qarabağ müharibəsində Ağdamdan sonra 2-ci ən çox şəhid verənlər. 2-ci Qarabağ müharibəsi, vətən müharibəsində Dikçalar rayonu 43 şəhid, hansı ki bunun ilk mərhələdə 40 şəhidin şəxsiyyəti müəyyənləşə bilmişdi. Sonradan 3 tutkun düşən şəhidimiz üzərində həm Respublika Başbakanlığı, həm Fərdi Səfərbəli Dövlət Çağırış Xidməti, həm Müdafiə Nazirliyi, həm Yerli Cinayət Xidmətinin məsul əməkdaşları bu istiqamətdə çalışaraq həmin 3 nəfər şəhidin də dəhşinin tapılmasına cənab prezidentin tapşırığı ilə dair ola bildik. Şəhidlik zirvəsi burada bizim əyləşən analarımızın, atalarımızın timsalında hər birimiz bilirik ki, çox ali qardaşımızın dünyaya gələn yeni oğlu Cəmal. Və biz bir öldük ki, zaten mində dirilək. Allah Azərbaycanı qorusun, Allah xalqımızı, millətimizi qorusun, şəhidlərimizin adını hər zaman uca etsin, bayrağımız hər zaman ən ali zirvələrdə dağılmasın. Diqqətiniz üçün təşəkkür edirəm. 336 nömrəli Sərəncan Məhsəsən, Cəmal Vidadioğlu İsmayılov ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı ordeni ilə təltif edilib. Orden şəhid hərbi qulluqçu Cəmal İsmayılovun həyat yoldaşı Fatimə İsmayılovaya və oğlu Arpaslan Cəmala təqdim edilir. اللهم تقبل حسنات المحسنين لا سيما هذا الإحسان بحق آيات القرآن وبحق محمد وآله وتم محاربة سنداء وتم محاربة سكهر من أولام شهيد جمال قرداشımızın cənnətdəki ilk ad günüdür, ilk mövlududur. Allah Teala bütün şəhidlərimizi inşallah Kərbəla və İslam şəhidləri ilə məşhur eləsin. Mən bir fatihə verim, ondan sonra Allahın köməkliyi ilə inşallah məclisimiz davam edəcək Allah buyursa. Allahümə salli alə Muhammedin və alə Muhammed. Bağışlayan və rəhmədən Allahın adıyla. İnşallah ki, biz də bura gəlişdə məqsədimiz bu ailəyə, yaxınlarına, əzizlərinə başsağlığı verməyi Allahdan səbr diləmişdik. Məndən öncə gözəl qarimiz, ilkin qardaşımız Qurani Kərimdən ayələr oxudu, tilavət elədi. Allah elminə bərəkət versin. Gözəl alimimiz Hacı Üstün qardaşımız şəhid barəsində olan ayəyə toxundu. Dedilər ki, şəhidlərə ölü deməyin, onları ölü zənn eləməyin. Biz bayaq tədbirdə də var idik, qəbristi ziyarətdə də var idik. Mən də çalışaram 2-3 səlmə ilə fikrimi tamamlayayım. Seyid qardaşımız, gözəl alimimiz buradadır, ustad. İnşallah onun məhsərindən istifadə edərik. Şəhid kəlməsi Azərbaycan dil leksiyonuna rəsmi şəkildə biz müstəqilliyi əldə etdikdən sonra da. Ona qədər yadınıza gələrsə, yaşlı nəsil bilər, deyərdilər, filankəs
qəhrəmancasına həlak oldu. Hələ bəzilərinin təfəkkürində bu gündə də həlak oldu var. Amma şəhidi Allah tərif edir, şəhidi Peyğəmbərimiz tərif edir, şəhidi əyinmələr tərif edir və şəhidi bizim böyük klassiklərimiz tərif edir. Və şəhid o varlıqdır ki, qiyamətin günü üst dəstə insan şəfaat verər, onlardan birincisi Peyğəmbərlər məsumlardır, ikincisi elminə əməl edən alimlərdir və üçüncüsü isə şəhidlər, ali məqamlar uğrunda dünyadan gedən, dünyadan rəhlət edən, şəhadət şərbətini içən şəhidlərdir ki, bunlar qiyamətin günü insanlara şəfaatçı olacaq. Və buyururlar ki, hədislərimizdə vardır ki, necə Quran-ı Kərimdə ayə buyurur ki, bizə qadağa edib, onlara ölü deməyi, onlara ölü zənn eləməyi, onlara ölü hesab eləməyi, Allah təala Quran-ı Kərim ayələrində bizə qadağa edib. Və həmçinin Peyğəmbər hədislərində də buyurur ki, hər bir dəyərdən üstün bir dəyər varsa, hər bir zirvədən üstün bir zirvə varsa, şəhidin dəyərindən, şəhidin zirvəsindən uca bir zirvə yoxdur. Bayaq qardaşımız toxundu o məsələyə ki, şəhidin paltarı, libası onun kəfənidir. Onun qanı, onun qustudur. Uyuduğu torpaq müqəddəs torpaqdır. Biz ibadət edənlər, namaz qılanlar ibadət edərkən alnımızı torpağa qoyuruq. Səcdə Allahadır, amma alın torpağa qoyuruq. Niyə alın torpağa qoyulur? Torpağa qoyulma məqsədlərindən biri də hansı torpaqdır? Kərbəla torpağı. Niyə Kərbəla torpağı? Çünki o Kərbəla torpağında dinimizin, İslam dinimizin qorunub saxlanması üçün, onun bugünkü günə gəlib çatması üçün Peyğəmbərin əziz balası xanım Fatimə Zəhranın, İmam Əlinin ciyəz düşəsi, İmam Hüseyin və İmam Hüseyin əleyhissalamın əhli beyti Aşura günü Kərbalada şəhid olan varlıqların, müqəddəslərin qanları tökülən torpaq bugün mübarək torpaqdır, bərəkətli bir torpaqdır və o torpağa biz səcdə edəndə alnımızı ora qoyuruq. Bugün bizim şəhidlərimizin uyuduğu yerlər, torpaqlar da müqəddəsdir, onların qanı tökülən torpaqlar da müqəddəsdir. Bax, müqəddəsdir, müqəddəsliyi bizə çatdırandır, şəhidin məqamını bizə çatdıran Quran-ı Kərim dediyimizdir, Peyğəmbərimiz, hədislərimiz. Allah bu şəhidimizi də rəhmət eləsin. Mən bayaq tədbirdə iştirak edəndə bizim icra nümayəndəsi də buradadır, Ceyhun müəllim çox gözəl orada qeyd elədi ki, hamı orada qeyd elədi ki, onun haqqında göstərilən o video rolikdə artıq şəhidin tanımadığımız tərəfləri qısa bir lentə almışlar. Bu yəqin ki, qısa bir lentdir. Yəqin ki, zaman gələr, vaxt gələr, bu qəhrəmanlar haqqında, bu şəhidlər haqqında filmlər çəkiləcək, əsərlər yazılacaq, kitablar yazılacaq və gələcək nəsil ondan öyrənəcək. Vaxt var idi, biz Həzrə Aslanov öyrənirdik, Mehdi Hüseynzadəni öyrənirdik, Qafur Məmmədov öyrənirdik, sonralar Mübariz İbrahimovun həyatını öyrəndik, daha bir qədər sonra Raquf Orucu öyrəndik, bir qədər sonra Polad Həşimovun həyatına müraciət elədik və bu günlər inşallah ki, mən elə bu kəndin məhsində namaz qılanda bayaq Müseymurla da görüşəndə dedi ki, elə bu kəndin özündə 3 dənə milli qəhrəman var. Yəni, bu torpaq, bu xalq, bu millət həqiqətən qəhrəman xalqdır, qəhrəman millətdir. Zaman gələcək, bugünkü şəhidimizin, qəhrəmanımızın həyatını gənc nəsil öyrənəcək, özündən sonraki nəslə çatdıracaq. Bu şəhidlər öz adlarını Azərbaycan tarixinə qızıl hərflərlə yazan şəhidlər oldu. Canları, qanları bahasına, bunlar bizim Qarabağımızın fatihlərinə çevirdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, valideynlərinə səbr-i cəmil arzu edirəm. Burada digər şəhid valideynləri var, onlara da səbr-i cəmil arzu İnşallah namaz qılanda, dua edəndə bu şəkildə onu bizdən qəbul edəyin. İnşallah Allah bizi. Allahın kitabından oxuyanda hədəm belə. Bu da bir xalçadır, səccadədir içində. Quran sahibi, günlər olsun. Amin. Az olsun. Biz de fikirləşir ki, nədir eləyir, nədir eləyirsə, təsəlli verək. Bizim işimiz var. Onu bizdən qəbul eləyin. Anasını da, bizim adımızdan, ailəsini də, uşaqlarını da çox salamını çatdırın, sayılını çatdırın. Bu qədər. Ha, qədər. Hacanın dedik. Çox. Əli yüzdən öpür. Yox, normal ayıb. Uzaqlaşın bəs. Sən mənə evladımsan.